mevzu edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Bugün Cəbrayılın işğaldan azad edilməsindən bir il ötür. Qəhrəman igid oğullarımız sayəsində onların qanı bahasına Qarabağımız işğaldan azad edildi. Bugün həm də Qurban Qəhrəmanovun ailəsində də əlamətdar bir gündür. Onların yeganə qız övladı Ümrə Xatunun doğum günüdür. 2 yaşı tamam olur. Qəhrəmanovlar ailəsi övladının doğum gününü fərqli qeyd etmək qərarına gəliblər. Onlar 2-ci Qarabağ müharibəsində şəhid olan igid oğullarımızın məzarını ziyarət etmək üçün şəhidlər xiyabanına üz tutublar. Müsahibim Qurban Qəhrəmanov bildirir ki, qızının birinci yaş günü müharibənin qızğın vaxtına təsadüf etmişdi və müharibədə şəhid olan igidlərimizin bir neçəsinin dəfnində elə həmin günü iştirak etmişdi və bu gündə şəhidlərimizi yenidən ziyarət etməyi özünə borc bilib. Allah Teala bütün şəhidlərimizə qəngən rəhmət eyləsin, yerin behişt eyləsin, ruhun şad eyləsin. Mən bütün şəhidlərimizə borcluyam və Ali Baş Komandanımıza borcluyam və bu günləri mən Allah bütün şəhidlərimizə qəngən rəhmət eləsin. Onlar bizim uğrumuzda, ümumi Qarabağ uğrunda şəhid oldular, qəhrəmandılar. Allah Teala cənab prezidentimizin canını sağ eləsin, onun başçılığı altında Qarabağımız işğaldan azad olundu. Bugün mənim evladımın, Ümrə Xatunumun ad günüdür. Eyni zamanda onun ilk yaşında biz şəhid dəfnlərində iştirak etmişdik. Yəni başqa-başqa rayonlarda, digər rayonlarda, yəni evladımızla bərabər, Ümrə Xatunla bərabər biz şəhid dəfnlərində iştirak etdik. Və bu gündə məsləhət bilindi ki, yəni bizim tərəfimizdən, yəni şəxsən mənim tərəfimdən məsləhət bilindi ki, mən qızımın ad gününü keçirtməkdənsə gəlib qəbirlərimizi ziyarət etmək və eyni zamanda Cəbrayıl rayonunun işğaldan azad olunması münasibəti ilə bütün Cəbrayilləri və eyni zamanda bütün Azərbaycan xalqını mən cənab prezidentimiz başda olmaq şərti ilə səmimi qəlbdən, ürəkdən təbrik edirəm. Onlara qələbələr, hər bir işlərində müvəffəqiyyətlər arzulayıram. Və demək istəyirəm ki, Qarabağ Azərbaycandır. Qurban Qəhrəmanov və ailə üzvləri Şəhidlər Xiyabanında şəhid Elçin Quliyevin yaxınları ilə görüşdü, onun ruhuna dualar oxudu. Nəl bəhəqq Muhammedin və aleyhi qahirin və bi hürmətil surətil fatihə. Allahümmə salli ələ Muhammed və ali Muhammed. Şəhid oldum, yerim gözəldi, təki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun, İlahi əsgərlərimizi qoru. Vətən sağ olsun. Sağ olsun.
gözəl bir gündür. Cəbrailin işğaldan azad olunduğu bir gündür. Bu münasibətlə biz Cənab Ali Baş komandanımıza, eləcə də bütün ordumuza minnətdarıq. Onların önündə baş əyirik. Çox sağ ol deyirik. Bizim balamızın bugün ad günüdür Ümrə Xatunumuzun. Bizim üçün iki qat sevincdir. Həm Cəbrailin alındığı günlə təsadüf elədi, bizim evladımızın da ad günü. Biz bu münasibətlə Şəhdər xiyabanına, torpaq üçün canından, qanından keçən oğlanlarımızı ziyarətə gəlmişik. Allah onlara rəhmət eləsin. Onlar bizim qəlbimizdə, ruhumuzda daim yaşayır. Bizim üçün onlar ölmür. Onlar bizim üçün ən uca, ən şərəfli, ən müqəddəs bir yerdədirlər. Bizim ailənin sevincli günü olduğuna görə biz bu gün onları ziyarət eləməyə gəlmişik. Həm də Cəbrailin alındığı günü qeyd eləmək üçün bura gəlmişik. İlk yaşında. Onların yanına gəlib onlara çox sağ ol deyirik. Onlar özləri yanımızda olmasa da ruhları bizi görür, ruhları bizi eşidir. Biz onlara təşəkkürümüzü bildiririk. Onların ailələrinə, valideynlərinə baş sağlıq verir, onlara səbr diləyirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Eləcə də 30 illik həsrətimizə son qoyduqları üçün onların hamısına çox sağ ol deyir, qarşılarında baş əyir. Bir vaxtlar Allah olanlara rəhmət eləsin, biz deyirdik ki, üz tutarıq Qarabağa, qanlar axan o torpağa, haray salarıq hər yana, qoy bütün dünya oyana. Var yeni Həzərlər, yeni şirinlər, aslan ürəkliyik, şir biləkliyik. İslam qanımızdır, mərifətliyik, özgədən payınmaq haramdır bizə. Qarabağ göynəyən yaramdır təzə, kül üfürmə ilə erməni gözə. Qalib gələ bilməz, qalib gələ bilməz erməni bizə. Zimistansız bahar olmaz, görün mənim nə yazım var. Dədə Qorqud nəvəsiyik, yeni Koroğlu nəsliyik. Şəhidlər dünyada bir ölkə qurdu, İlhamla Erdoğan yanaşı durdu. Türkiyə terroru kökündən qırdı, yaz gülləri kimi açan şəhidlər, düşmənə alovlar saçan şəhidlər. Sən həm vətən oldun, həm də vətəndaş, sərhəd tanımadın, ey əziz qardaş. Vətən göylərinə uzalan şəhidlər, unutmayın qurbanın bu sözlərini, kəlmə-i şəhadət gətir yum gözlərini. Təhiyyətun ləkum və rəhmətullahi və bərəkətuh. Allahın salamı və bərəkəti hamınızın üzərinə olsun. Allah bütün şəhidlərimizə qəndən rəhmət eyləsin, yerin behişt eyləsin, ruhun şad eyləsin. Bütün şəhid analarının, atalarının qarşısında baş əyirəm və bildirmək istəyirəm ki, bütün şəhidlərimizə biz hər birimiz bir Azərbaycan vətəndaşı olaraq qoşluyuq.